Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı, Azərbaycan Dövlət Rəsm Qalereyası, Xətai Sənət Mərkəzi, Beynəlxalq Qrup Oya Cəmiyyəti, Azərbaycan Nümayəndələri bizi təşkilatçı ilə getirdik. Tədbir gördüyünüz kimi çox möhtəşəmdir. İştirakçıların hamısında bərpa təbəssümdən istəmək olur. Məsələn də mənə bilirəm ki, lazım da təşkil olmuş bir vəziyyətlərdir. Mən eləm ki, tədbirə başlamaq olar, qalan rezultat son görüşləri, son fikirləri və sertifikatların paylanması və tədbir haqqında rəylərimizi tədbirin sonunda qeyd edəcəyi və də bu rəzindən universitetin müəllimi Nəzəşət xanıma söz verək, o da tədbir haqqında, öz müfəzləti, o qaylaq haqqında, öz tələbələri haqqında məsələlərini desin və tədbirimizi başlayalım. Mən bu günləri burada iştirakçıları, əmrəsallarımızı, həm də ki, Azərbaycan Dövlət Mədəniyyət Mərkəzi Universitetinin qeyd dizaynlarının ixtisasında oxuyan rəssamların, modelyerlərini görürük. Bu tələbələri təbrik edirəm, onları bura razılayıram. Bu günləri onlar workshopda Nizami Gəncəvinin 880 illiyinə həsr edilmiş, demək ki, iki gözəl əsərindən 7 gözəl kompozisiyasını sizə təqdim edəcək. Ona görə hər kəsə, həm rəssamlara, həm də tələbələrə uğurlar arz edirəm. Siz təşəkkür edirəm. Yaxan müəllim har özünə getirir bizim professorumuz, təsəfə edilmə namizədimiz, doktorumuz. Yaxan müəllim bugün burada olması bizim burada olan iştirakçılar üçün de çok sevindirici oldu. Sözü verəsə Yaxan müəllimə bir sözlərini desin. Kəndirə iştirakçılarını salamlayıram. Eyni zamanda Atakali Sənət Məktəbində rəhbərlərimə təşəkkür edirəm ki, bu məkanda daim olaraq bir-birindən maraqlı tədbirlər təqdim etməkdədir. Və bu ilə akvarel tədbirlərin kitab təhsilini nəzərdə tutan tədbir də bilirəm ki, bu tədbir məktəbinin yanında qalacaqdır. Akvarel məktəbinin çox qədim texnika növlərindəndir və əslində, çox vaxt onu rəssamlıq məktəblərində, səhv təhsil verən məktəblərində yağıb qoyasını əvvəl keçirirlər. Belə başa düşürlər ki, bu yəbəkədə akvareli işləmək yağıb qoya işləm edən asandır. Bu da uzun illərin təcrübəsində görürəm ki, akvareli işləmək elə də asan deyil. Yəni, akvareldə əldə olunan İnsanlıcələr, yüzdə tərabətli yaxılar, düşünəm ki, yağlı boyalar əldə etmək mümkün olmadır. Ona görə də düşünəm ki, bu dərsin gelişində də təsirlənmələk işlərdə də bir akvarelin yeni-yeni bədiyi, texniki ifadələri görəmədi. Ona görə də ancaq onları alıyorum. Yalnız ki, bizi bu dərsələr də görürlər. Sağ olun. Sözü Beynəlxalq Qrup Oya Cəmiyyəti Azərbaycan nümayəndəsinin köməkçisi Səbinə xanım var. Hərkəsi salamlayıram. Qrup Oya Cəmiyyətinin Azərbaycandakı nümayəndəliyinin həm sədri kimi sizə salamlayıram, sizə uğurlarımı arzulayıram. Çox şad olmuşam ki, akvarelə həvəs Azərbaycanda yavaş-yavaş artmağa başlayıb. Və ümid edirəm ki, gələcəkdə də inkişaf edəcək Azərbaycan sənətli düzdə və gözəl rəssamlarımız bizi xaricdə də layiqincə təmsil edəcəklər. Sizə hamınıza uğurlar arzulayıram. Təşəkkür edirəm ki, bizə qoşuldunuz. Çox sağ olun. İndi isə ilk 7 gözəl hansı səhnəmizin iştirakçıları öz fəaliyyətlərini burada göstərəcəklər və kimsə 7 gözəldən birini seçəcək, kimsə başqa bir kompozisiyasını seçəcək, işimiz ondan başlayacaq. Yenə də uğurlar arzu edirəm və biz 7 gözəl əsərindən 7 gözəli sizə təqdim edirik. Uğurlarınızı sağ olun.
Thank you.
Ona